Bu konferansın əhəmiyyəti çox mühümdür. Bunun həm siyasi, həm hüquqi əhəmiyyəti vardır. Çünki son zamanlar transmedi cinayətlərin çoxalması əməkdaşlığı zəruri edir. Təbii ki, əməkdaşlıq hüquq mühafizə orqanları arasında, xüsusən protokollu orqanlar arasında həm beynəlxalq səviyyədə, həm də regional səviyyədə həyata keçirilir. Bax, bizim bugünkü məhz konferansımız Sərhədyanı protokolların əməkdaşlığı mövzusuna həsr olunan bu konferans isə yeni bir hesab edirəm ki, mahiyyət etibarilə yeni bir müstəvidir. Yəni sırf iki dövlət, qardaş dövlət arasında münasibətlərin hüquqi əməkdaşlıq sahəsində daha da inkişaf etdirilməsi və təkmilləşdirilməsidir. Bunu bizim yəni iki ölkə arasında yaranmış möhtərəm cənab prezident İlham Əliyevin və Türkiyə prezidenti Sayın Recep Tayyip Erdoğan'ın arasında yaranmış bu gözəl siyasi münasibətlər və digər sahələrdə intensiv münasibətlər həm iqtisadi, həm sosial, həm mədəni, elmi, texniki sahədə inkişaf bizim hüquq mühafizə orqanlarında məhz bu səviyyədə, bu dərəcədə intensiv əməkdaşlığımızı zəruri edir. Bir də Kəmran müəllim, siz də vurguladınız ki, terrorizmlə mübarizədə, həm də narkotiklərin qanunsuz dövriyyəsi məsələsində də deyək ki, bu sərhədyanı əməkdaşlığın önəmi vardır. Bu cəhətdən də zəhmət olmasa bunu bilirəz. Təbii ki, terrorçuluqdur. Yəni, terrorçuluqdur. Bunlar narkotik vasitələrin qanunsuz dövriyyəsi bu dəqiqə ən çox bəşəriyyəti narahat edən məsələlərdən biridir. Və bu baxımdan da Naxçıvan Muxtar Respublikası xüsusi coğrafi bir məkanda yerləşir. Yəni, o baxımdan hesab edirəm ki, əməkdaşlıq bizim Türkiyəli həmkarlarımızdan çox vacibdir. Sərhəddə 800 metr aralıda, sərhəddə tikiləcəkdir metallurgiya zavodu. Bunu ümumiyyətlə, mexanizm necə düşünürsünüz? Bu necə mübarizə, necə olacaq bircə əməkdaşlıq? Hansı məsələləri necə qaldıracaq, hansı səviyyədə? Yəni, biz burada müxtəlif bununla bağlı kifayət qədər mötəbəl beynəlxalq təşkilatlar var. Biz sadəcə hər iki tərəf bu məsələni bircə olaraq həmin beynəlxalq təşkilatlar qarşısında hesab edirəm ki, qaldırmalıyıq. Çünki burada konkret beynəlxalq konvensiyaların tələblərinin pozulmasından gedir.